Bugün Azərbaycan Gənclər və İdman Nazirliyinə nazir vəzifəsinə yeni təyin olunmuş Fərid Qayıbov Bakı Ali Neft Məktəbində Elmar Qasımovun da iştirakı ilə görüş keçirdi. Fərid Qayıbov Ali Məktəblə və burada gənclər üçün yaradılmış şəraitlə tanış oldu. Tanışlıqdan sonra gənc fəallarla görüşən nazir təhsilin inkişafı çərçivəsində tələbələrin irad və təkliflərini dinlədi. Görüş zamanı gələcək nəslin nümayəndələri ilə həm söhbət olan gənc nazir söylənilən yeni fikirlər barədə gənclər üçün yeniliklərin yaradılacağını və bu mövzuda onları dəstəklədiyini bildirdi.